özür istedim hamuruzda. Bu şalvarımı çarptılar. Ve olay yine hamsi demir. Yani, diyorum. Ne seyremi istiyordular. Tecavüz yani, edemeyi istiyordular. Üzülsüreme alt patanı çarptılar, çarptılar. Hı-hı, yani buradan. Ben koymurdum. Dedim bu işe yaramıyoruz. Dildir bir de mahkemelere gitmeyeceksin. Müsəlman Birliği Hərəkatının üzvü Mail Kərimov baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində işgəncələrə məruz qalmasından danışır. Müdafiə xətti İnsan Haqları Təşkilatı hadisə ilə bağlı mayın 23-də brifing keçirib. Vətəndaş inanclı şəxsdir, sadəcə heç etiraz da eləmir, məhkəmədə iştirak eləmək istəyir, öz əqdədaşının qanunsuz surətdə aparılan məhkəməsində iştirak eləmək istəyir. Aparırlar, döyürlər, söyürlər, sonra isə alt paltarlarını cırıb tökürlər, zorlayacaqları hədələyirlər. Bu hansı dünyada yaşayırıq? Ümumiyyətlə bunun adı nədir? Müsəlman Birliyi Hərəkatının digər üzvü Razi Hümbətova 6 il hökm oxunan zaman saxlananlar olub. Açıq məhkəməyə buraxılmayan vətəndaşlar 22-ci polis bölməsinə gətirilib. Aralarından 3 nəfərə polisin qanuni tələbinə tabi olmamaq ittihamı ilə 30 sutkalıq inzibati hökm oxunub. Digər 2 nəfər isə gəldilər bu 3 nəfərə apardılar. Ağali idi, İmran idi, Elgiz idi. Bunları apardılar. Bir saatda indi biz gözləyirik. 2 nəfər girdi içəri. Biri hündür, başı keçərlərə belə idmançı. Belə adamın üstünə gəlir, elə bir cinayətkarın üstünə. Gördüm, girdilər, qolumu təzdən arxadan qandalladılar, götürdülər, düşürdülər aşağı. Aşağı düşürdəndə gördüm ki, iki nə qara maşındı. Maskəmi taxtılar, turbanı sıxdılar ki, o təəssüf basıb. O maşın elə koda gələndə vurdu sivətimlə. Vurdu sivətimlə, biraz saldım başımı aşağı, əlində bir. Sol tərəfə Çapayevdə. Çapayevdən də bir 10 dəqiqəyə bantizmə gedən yoldur, bandateldir. Saldılar, qaldı da ikinci mərtəbəyə. İkinci mərtəbə qaldı, sola uzatdılar və belə bir kabrolet idi. Yəni, sal. Kadroları uzatdılar orada. Hələsi bir yanına təpiyinə, yumruğuna, şey. Başıma, böyrəklərimə. Vurandan sonra üzr istəyirəm, uzatdılar mənə yerə. Uzadandan sonra çox üzr istəyirəm ifadəmə görə. Şalvarımı çıxartdılar məcburla. Geçsən məhkəmələrə, yəni bu işi eləyəcək. Mən onlara and verdim Allaha ki, bu işi eləmir. Məhkəməyə geçsən, səni zorlayacaq, belə dedilər. Bəli. Ya dubin ki, mən deyim Allaha and verdim, getməyəcəm. Onunla razılaşdım mən ki, onlara getməyəcəm bir də. Hüquq müdafiəçiləri baş verənləri insan haqları pozuntusu hesab edir və işgəncə faktlarının araşdırılmasını tələb edirlər. Axı, bəs siz bu qanunu, bu konstitusiyanı qəbul etmişsiniz, orada da göstərmişsiniz ki, hər bir şəxs, eləcə də siyasi əqidəsindən, dünya görüşündən, dini əqidəsindən və s. asılı olmayaraq qanun qarşısında bərabərdir. Belə qanun qarşısında bərabərlik olur, cəmaatı aparırsınız, məhkəmənin qarşısında işarət edilməyə görə zorlama nəhəd edirsiniz, lüt soyundurursunuz, paltarlarını indirirsiniz aşağı, belə olmur, belə olmur. Bu nə ümumiyyətlə nə əməkdaşlıq, bunun adıdır. Vəsiqəmiz hamımız Azərbaycan Respublikası vəkilidir. Yox, fərqi yoxdur, insanıq, biz insanıq, ilk növbədə insanıq. Müsəlman Birliyi Hərəkatının sədir müavini Elçin Qasımov brifingdən əvvəl Sabunçu rayon polis idarəsinə çağırılıb. Ondan işgəncə iddiaları ilə bağlı üzvlərin şikayət ərizəsi yazmağı istənilib. Elçin Qasımov hadisənin araşdırılacağına, başqa işlər kimi nəticəsiz qalmayacağına ümid edir.